Bilirsiniz, cəmiyyətdə səmimi insanlar çoxdur. Çoxdur mu? Sadəcə olaraq, bəli, amma insanlar səmimi olmaqdan qorxurlar. Səmimi söz qəbul olunmur bizdə. Bəli. Sadəlik qəbul olunmur. Görə təkəbbürlü olasan, nə yemiş töyük kimi belə gəzəsən, falan eləyəsən, onda səni daha böyük. Amma insanlar səmimi danışanda qəbul eləmirlər elə. Səmimi danışsan bir sözü, yəni səmimi danışsan, ürəyində nə var onu danışırsan, dilində nə var onu danışırsan. Bəli. Başqaları onu başqa cür başlayır fırlamağa. İndi trollar mı oldu, başlayırlar, bu dedi, o dedi, falan dedi. Belə başlayıb sallarına. Amma mən ondan qorxmuram, kim nə deyir desin, mən nəyəmsə, buyam.